Həyat yoldaşı, atıb uşaqlarını atasın. Kişidir də, evin kişisidir, sənin kişindir, həyat yoldaşıdır. Mənim başımın tacıdır, başımın tacıdır. Aha. Onu bir kəlmə söz iki ola bilməz. Desə çıx sənətdən get. Anamın, atamın qəbri çıxaram. Mən başa düşməm, Zahir müəllim. Mən qonşu verilişləri, Zahir Kəmalın verilişində demişdim o söz. Part, aa, o felə filan söz. Nətər dedim, onun əyağının altında ölüm. Aa, görə, bu nədir efirdə? Qardaş, onun əyağının altında ölməyəsən, bak, kimin əyağının altında ölməliyəm? Bax, yerin Allaha da atar. Bəziləri çox sevir. Mən o feliyanı, bir dək.